Salam, xoş gördük hörmətli izləyicilər. Qaraçuxurdan mərkəzi yola 300 metr, 250 metr məsafədən sizə ev göstərəcəm. Ümumi 7 sotdadır. İstəyən olsa bütöv də satır. Bütöv qiymət 350 minədir. 7 sot içində də 3 dənə ev. Biri təzə tikilmədi, ikisi köhnə tikilib. Bax, küçəsi zad da geniş, qəşəng. İstəyən də olsa bölür, içində 2 sot yarım torpağın içində 2 mərtəbəli padmayak ev var, 195 min. Yəni elə də verə bilir. İndi birazdan videosunu göstərəcəm. Bax, padmayak 195 min. Deməli 5 otaqdır, 2 mərtəbəli. Proyekt zad da yaxşıdır. Xeyir olsun, Allah xeyir versin. Deməli bir məhəllədə iki ev var. Biri bu tərəfdir. Bir də bu. Bu tərəf harasa 4 sotdur, bura 3 sotdur. Yəni, hamısının ayrı-ayrı sənədləri var da. Bir dənə bar çəkilib dəyişiklidir. İkisi də ayrı-ayrı satılır. Burası hamam tualet. Yuxarıda 4 dənə otaq da yuxarıda. Çöldən görünüşü də belə.